Aşağıdakı cədvəldə keçən illərində quraşdırılmış günəş panellərinin sayı göstərilmişdir. Keçən il Vayminka neçə panel quraşdırılıb? Şəhərlərə nəzər salaq. Vaymink şəhərini tapaq. Bu cədvəldə keçən il şəhərlərə quraşdırılmış günəş panellərinin sayı göstərilmişdir. Burada da Vayminkdəki panellərin sayını görə bilərik. Bu ilk 3 aydır, ikinci 3 üç ay, üçüncü və 4-cü 3 ay. Burada isə Wyoming-də keçən il quraşdırılmış ümumi günəş panellərinin sayı göstərilmişdir. Bu 104-ə bərabərdir. Doğrudur. Başqa nümunəyə baxaq. Aşağıdakı cədvəldə basketbol oyununda 4 oyunçunun nə qədər bal topladığı göstərilmişdir. Babək ümumi neçə bal topladı? Burada Babəkin topladığı bal göstərilmişdir. Cədvəldə hissələrə bölünmüşdür. Onun ümumi neçə bal topladığını tapmalıyıq. 31. Babək ümumi 31 bal toplayıb Bu cədvəldə basketbol oyununda 4 oyunçunun topladığı ballar göstərilmişdir. Vahid 4-cü hissədə neçə bal toplamışdı? Vahidin topladığı ballara və 4-cü hissəyə baxaq. O, 4-cü hissədə 4 bal toplamışdı. Buraya 4 yazaq. Doğrudur. Əvvəlki nümunəyə qayıdaq. Keçən il ərzində quraşdırılmış günəş panellərinin sayı verilmişdir. İlin 2-ci 3 ayında Alabama ştatında neçə panel quraşdırılmışdır? İlin 2-ci 3 ayına uyğun məlumatlara baxaq. 28 günəş paneli quraşdırılmışdır. 28. Basketbol nümunəsinə qayıdaq. 3-cü hissədə Kərim neçə bal toplamışdır? 3-cü hissədə Kərim 9 bal toplamışdır. Daha bir sualı cavablandıraq. 3-cü hissədə Qəray neçə bal toplamışdır? Qəray 3-cü hissədə 5 bal toplamışdır.